Onlar yersiz qədərdir. Böyüklərin yaddaşına yazılır. Onlardan da mənə yadigar qalırdı. Deyirlər ki, mən anadan ilk baharda ayrı bir gecə olmuşam. Mən özüm hardan bilim ki, o vaxt mən necə olmuşam? Görənlər belə söyləyir. Bax, balaca, həm də zəif doğulmuşam. Sağırma əmin yetdi qurban deyil. Öz həyatım öz-özümü bilən gündən yaddaşıma düşən günlərdən başlayır. Xatirələr, onlardan ölmüşəm mən. Nələr olub, onlar bilir, bir dəfələk. Yenə yol çəkir gözlərim.
Niye bir fikirdem diye. Perişandır ermelerim. Yanımda mı hoş barıştan kömür yatan duyardım. Bir romanda yaratıştan hayallarla yaşayardım. Yanımda mı aklımızdan kurtulmamız vahvardı. Mən qapıya yetişəndə qarşılardı nənəm özü. Qucaqlaşıb öpüşəndə nur saçardı qəmər üzü. Sinəsinə döyə-döyə atam anam sənsən deyə dönə-dönə yalvarardı. Mələyin misal lütfü vardı. Vay, vay, xoş gəlibsən oğlum. Salama yuxtar dayıb, necəsən, nə var, nə yox? Ağrım var, yaman artı ağrım var. Ayarların sözə bak. Yer mi, duz mu, nədir? Gəlik də şunu tutar. Yoxsa ayrı nədər mi? İsmətdənmiş bu gəlir. Allahın üzünə bak. Sürüsən mi? Gəlmiş. Ama üzülü koyan. Sən gəlmə. Bu da belə zaman. Sen yaşa, sen var. Buyur kardeş, deyin. Bulak suyu, biraz kebap.
sonra emreler, istesen var, dağı yerinden dertler. Evvelimiz olaq bizde, koyunuz o milletler, dolansınlar köycemizde. Ben yamanca bozaldım, başı var. Bozalarda adet sözü çeymesi lazım. Mən uşaqkən, o zaman gözəllikdə ad çıxaran bir gəlindi. Amma indi yel kimi keçdi o qədə. O gözəllik itməsə də, o gözəllik ucalmışdı. Daha yandırıb yaxmırdı. Üstünü bulud almışdı. O günlərə döndüm bir an. Yerişi, duruşu, səsi. Söz bəs etməz. Söz hədərdir. Onun üstünü cazibəsi ürəkləri titrədərdir. Fikir dəryasına girdim. O gəlini mən bir zaman gözələ heykəl verirdim. Heykəl olan dəyişər mi? Nə bilim. Ağlı olan heç zamanla döyüşər mi? Əl mənim və tək sənindir. Oğul, üzləri unutma. Bura sənin mətənindir. Ya biri qonaq qalsan da ürəyinə yaxın olma. Vətənsiz insan gün görməz,
Bişirde sultan olsan da efendim yerin vermez. Kızlar, bir etebim geldi. Peki biraz sokuyor. Bunda kervan köşkünü. Geçen zaten bakmıştı. Bana mı mamla bu? Uşağım göm-göy göyərdi. Mənə tüstül ocağının qabağında yer verərdi. Nağıldakı loğman kimi yağlayardı əllərimi. Muxra baba, dədən alın, büyümüşsən. İnanı biləsən mi, şairimizin gözəl sözlərinə bir aşıq havası da kifayə edir. Thank you.
benzer olmayan bir de çayda denizli vardır. Lefelenen bozgünlerde güzel bir kısa vardır. Ne kümel olabilir, öğlenin yeken olabilir. Güneş gündü, göy yanardı, hiç kayalı, bulut saklı, darlar seyre dolardı. Zalıktan el salardı. Başı sıradan gözünde ben değil. Ne? Yekçi gözden bir o daldı. Alıştım, sıra bilmedim. Gece gündüz kanat saldı, geriye dönerim. Göz kandırdı, göz yandırdı. Çölü, çölüne yarattı. Dost yoldaşlar kandırdı. Söz o söz, yaş o yaş. Uşakken, bir hayal kurdu. Arzuların kanadında, eğer sen sevda adında, arzuma da uçak. Allah Allah, o ne sesti? Yerler, gönüller, eşitti mi? Doğadan da bir etmesti. Bülbüldüm öyle eşitti mi? Ömer taşıp gitti, kandı. Ruh istediğiniz kömür yandı. Ayrıca bir nevada olmasa da sesle. Diğer ülkeleri yanlış bir nefesinde. Türkiye'nin düşürsün. Sözüm sarsın ya da gözlerimin önünde dinlerken benim uzun boylu enli kürek dönmü kürek yadımda da onu yoldan sallandı geri dönüp kucağına aldı beni at belinde seyre çıktı göy çeneni yolda babağın düşende dedi hanı bizim baba tez ol uçak, atı çapak, onu tapak. Güldü o da, güldüm ben de. Saadet de büyük kişi bir gülende. Benim de ki hamdan tez uyanardı. Biz duranda hayatta ocak yanardı. Yadımdadı bugünkü dek. Salkın söylün altında ağlamağım. Ömrüm günüm, sen ağlama, deyen melek baktı mene. Yine gözler yol çekti. Doluksunup öptü yorgun gözlerimden. Bir gün, o da beni öyüp gideceydi. Hatreler, onlardan ölmüşüm ben. Neler olur? Onlar bilir. Bir de nere? Neler olup kimler geçip çaydan hasta hasta içip nenem nene danışar. Büyük diyeceğin Zeynep ana. Doğum kardeş kim ki vardı onu bile sanmaz. O teze gelin gelende bəxtin güldüğü bir günde demiş İsa Han teze bəxt. Aykaz, nədir bu qaçda var? Gözümü qaldı, mənə baxdı. Bəlkə, keçsiz ya xəstəsən, sevgilindən istədən mi? Bizim satan nə istəsə, səninkidir, deyil, qanmayın. Geçip gider. Hiç de olmaz. Olmak için ister. Dedim ki utanma. İster. Pazarmasan göreceksin. Pazarsan da başın ister. Çok bacaklar değiller sen. Sen biri git. Ben ahlıken. Bilirim. Boş söz deyirim. Mənə yüz daş daş alası bircə ceyran bir bir ceyran o çıxan tək gəlin peşman olmuşdu qıp qırmızı qızarmışdı həyasından
kızam. Başım boşdur. Axı anladın dəliliyi kimə xoşdur. Axşam üstü qara yazın meşəsindən Bəqdur ceyran gətirmişdi. Bu sevincdən, bu kübarlıq nəşəsindən yazıb gəlir. Quşunu tamam edirmiş. Seni sevdim günden güne, daha doğdum daha ince. Düşünmeden aşkım bakan, vermez eksiz çok sadece. Seni sevdim yine hasret, ya aşk kimine sanki kimi. Seni sevdim güzel ya. Eyvallah insan kimi, sadece çok sevdim seni. Seni sevdim çok sadece, sadece çok sevdim seni. Seni sevdim çok sadece. Öz həyatından keçəndə namus, vətən, el yolunda dünyadan vaxtsız köçəndə evin divarı uçanda han sarsılmış, qəm etmiş böyüklüyü nənəm etmiş başsız, yurtsuz qalanları yığıb başına cəm etmiş böyük nəsib düz 2 il sürgünlərdə gün keçirdi. Söylədiyim qəmli dastan Qazaxıstan, Qırğızıstan çöllərində davam etdi. Hər an ölüm itimdə, gedəndə də, gələndə də dörd tərəfi yetim idi. Xeyir xəbər gəldi bir gün. Oxudular bu fərmanı. Azadsınız, bitdi sürgün. Xalq susmuşdu bir ixtiyar, danışırdı tək. Sürgün sona yeten zaman azatsınız, gelin demiş. Azatsın. Ha, benim şura hükümetim, ne insaflı hükümetmiş.
Doğulduğum bayatlarım, arzularla güzarlaşır, öz dünyamı yarattırım doğma evde, obada ya. Yığılırdı xeyli adam, bu ülfete ben de şarlar. Düz gözlerde hörmət izzet, her damlaya derya dinlet. Bu yerlere çok gelmişem, geldiğince de köbelmişem. Yaşam, gel de görüşüm. Sevincime hal düşür. Ey Tanrı'dan aldığım, sen gösteren yol doğrudur. De, de geçmişten mi gelmişem? Ya ben özüm köklenmişem. Biz xatirələrdən yoğunmuşuq. Çünki biz kimiyik? Bu anadan olandan bugünə gələn bir insan. Başımıza nələr gəlibsə, bu bizim içimizdə yaşayır. Bəzən içimizdən kənara çıxır. Mənim bu yazdığım kimi başqa adamlara da çatır və görürük ki, hamımız bir-birimizə oxşuyuruq. Mən bu ziyarət payamasını yazanda əl yazmasındaydı, bağlıydım.
yani kağıt üzerindeydi. Cavanşir Guliyev bir dostluyuk, bize gelmişti. Dedi, bu nedir? Dedim, yine bir karalama gibi bir şey yapmışam. Ali dedi, ben okumağa bir şeyim yoktu, götür, ver okuyayım. Verdim, gitti ve Kıbrıs'ta, Kıbrıs'a gitti. Sonra da mənim məşrub yazdı ki, mən bunu okudum, elə bilsən, mən uşaqlığımı yazmışam. Mən də kətdə böyümüşəm, başıma çox işlər gəlib, kətinlik olub, qırğın olub, sürgün olub. Amma gəlmişəm Bakıya, həyat müəyyən dərəcədə dəyişib. Ona görə mən bu, mənə çox yaxındır, mən buna musiqi yazmaq istəyirəm. Və o da simfonik musiqi yazdı, içində də onun bir mahnı. Və bugün mən ilk dəfədir görürəm bunu, mən bir doğrudan bilirdim bu nədir. Bilirdim ki, nəsə arada söz gəlmişdir ki, nəsə hazırlayırlar, bugün gördüm. Yenə də o günlərə qayıtdım. Qayıdandan sonra da adam oradan geri qayıtmaqdır, bugünə qayıtmaqdır çətin olur. Təbiyyətdə bir qayda var, geriyə dönmüyür çaylar, amma biz ora baxmırıq, keçmişə baxırıq. Çünki biz yeriyən həmin o keçmişdir, biz oluyuq. O dünənin bugünkü, dünənin məhsuluyuq, bugünə gəlib satmışıq. Mən çox sağ olun deyirəm, yəni bizi yenidən yaşadıq. Təbii ki, payıma böyükdür, onun bir hissəsi burada canlandırıldı və hər kəs burada çox səmimi idi. O, balaca uşaqlardan başlamış, burada doğrudan bu ləzzətlə fətir də yedilər, gəmi də axıtdılar, təyyərə də uçurdular. Buradakı qızlar, oğlanlar, yəni bizim, mən belə gördüm ki, tanıyıram, mən tələbələrimizdir, bir müəllimimiz var. Bu, cavan oğlanla tanışdırdım, yəni siz daha çox aktyorsunuz belə. Çox sağ olun, yəni mənim belə xüsusi burada deyəcəyim dərin sözlər yoxdur. Xırda-xuruş dediyimizə çox payamada deyilibdir. Amma doğrudan onun son axırıncı sözləri deyildi. Bu, mən özüm də o axırıncı deyilmiş sözləri mən necə demişəm, onu doğrudan biraz bilmirəm. Çünki qəribə bir şey gəldi ki, deyək keçmişdən mi gəlmişəm, ya mən özüm köhnəlmişəm. Burada bir anlaşılmaz bir fəlsəfə var. Çünki hər adam həyatında, hər adamın həyatı bir fəlsəfədir. Bəzən biz onu ifadə edə bilmirik. İfadə edəmək çətindir. Amma bəzən də birdən-birə söz gəlir, sonra özün oturub onun üzərində düşünürsən ki, bu nə deməkdir? Görürsən ki, nəsə belə qəribə bir sözdür, necə ki, həyatımız belə qəribədir. Çox sağ olun, çox təşəkkür edirəm, sağ olun. Bugün təbii ki, bugünkü tədbirimiz səbəbkarı Hamid müəllimsiniz. Bildiyimiz üçün bugün fevral 28-dir, sabah isə mart ayının 1-dir və Hamid müəllimin də ad günüdür. Və biz bu münasibətlə, bütün kollektivimiz adından sizin ad gününüzü təbrik edirik. Bildirmək istəyirəm. Çox zəhmət çəkib. Bu uşaqlarla çalışıb. Bunlara da çox təşəkkürümüzü bildirirəm. Bir ildir biz istəyirik bir şey deyək. Nəhayət ki, əmələ gəldi. Rəhmət mənimə təşəkkürümüzü bildirir. Ona görə ki, bu səhnəni o yaradıb. Bizə çox kömək edir. Hamımıza çox təşəkkür edirəm. Mən sizə sadə bir şeir deyəcəm bağaca, çünki burada o şeirlə tutaraq. Şeirlər, mən yazabildiyim şeirlər ya sevgi şeir olur, ya da
dünya niyə belədir? Kitabımla bu iki qırmızı olur. İkisindən ikincidən oxuyacaq. Sadə insanlardan biriyik biz də. Haqqa sığınanlar arasındayıq. Fəqət bir miskin var bəyimizdə. Bir-biri güvən ruh arasındayıq. Bilirik ki, uşaq deyilik daha. Şərbat da, dərman da içə bilirik. Ağzından ateşlər yağan əcdaha uşaq nağırdı deyirik daha. Gerçəyi nağırdan seçə bilirik. Bilirik ki, gənclik arxada qaldı. Zirvədən insək də fikir uzaldı. Tarihin hökmü də artıq bilindi, ümidləri qurban verildi. Hələ sönməsə də gənclik alovu, sıxır içimizi qiyamət xofu. Yaş istə yaş gəlir, bu qof və qovu sonu heç bir uğran, bu son oyunu oynuyur qarayı. Bilirik bunu, bilirik rüzgarın nə olduğunu. Pərəstiş etdirik sultana şaha, Allah qarşısında hamdır birik. Əyilməzlik bizə gəlsə də daha zamanın korunundan keçə bilirik, hələ ki gedirik yüzü sabaha, hələ yükümüzü çəkə bilirik. Çöldür coşmaq istəyər, meydanımız dar. Sıyırda bilmirik köhnə qındıyıq. Ruhumuz bədəndə tutmuyur qərar, biz iki sevdanın arasındayıq. Bir də miskin var rəyimizdə, bilmirik ki ömrün arasındayıq. Sağ olun. Səni sevdim gündən günə Daha dolğun, daha incə Düşünmədən, daşınmadan Bərbəzəksiz, çox sadəcə Səni sevdim yerə həsrət Yağış kimi, leksan kimi Səni sevdim gözəl deyə Heyran olan insan kimi Sadəcə çox sevdim səni Səni sevdim çox sadəcə Sadəcə çox sevdim səni Səni sevdim çox sadəcə